Salamlar, vaxtınız xeyir olsun. Kanalda əvvəlcədən də bildirdiyimiz kimi 2025-ci ilin iyul və avqust aylarında da hava şəraitinin tez-tez dəyişilməsi riskinin əvvəlki illərin müqayisədə 2025-ci ildə daha çox artması gözlənilir. Növbəti proses nəticəsində iyul ayının 1-i, 2-si və 3-ündə, xüsusən də 2025-ci ilin iyul ayının 1-ci həftəsi ərzində Qafqazın Cənubi Azərbaycan arasında hava şəraitinin tez-tez dəyişilməsi gözlənilir. Prosesə səbəb isə orta troposferdə atmosfer təzyiqinin iyul ayının 1-i, 2-si, 3-ündə və iyul ayının 1-ci həftəsi ərzində tez-tez aşağı inməsi fonunda güclü siklon sistemlərinin, yəni eksotropik siklon sistemlərinin orta troposferdə aktivləşməsi gözlənilir. Bu proses nəticəsində Qərbi Rusiya ərazisindən, Şərqi Avropanın şərqindən, Qara dənizin şərqindən atmosfer cəbhəsinin Cənubi Qafqaz Azərbaycan arasına daxil olması gözlənilir. Eyni zamanda Aralıq dənizinin şərqindən də rütubətli hava axınlarının Kiçik Asiya ərazisindən Qafqazın cənubuna doğru hərəkət etməsi fonunda və rütubətli hava kütlələri ilə nisbətən sərin hava kütlələrinin toqquşması fonunda intensiv xarakterli topa yağış buludlarının güclənməsi gözlənilir. Bu proseslər nəticəsində iyul ayının 1-i, 2-si və 3-ündə Böyük Qafqaz rayonlarında hava şəraitinin tez-tez dəyişilməsi gözlənilir. Proses nəticəsində Böyük Qafqaz rayonlarının Balakan, Zaqatala, Şəki, Qax, Oğuz, Qəbələ, İsmayılı, Şamaxı, Xızı, Quba, Qusar, Xaçmaz, Şabran rayonları arasında, Dağlıq Şirvan arasında iyul ayının 1-i, 2-si və 3-ündə hava şəraitinin tez-tez dəyişilməsi, topa yağış buludlarının intensiv inkişafı fonunda lokal qısa müddətli leysan xarakterli yağışların yağması, dolu yağması, şimşək çaxması və leysan xarakterli yağışların yağdığı ərazilərdə küləklərin güclənməsi gözlənilir. Bu proseslər fonunda ərazidən axan çaylarda sululuğun artması, sel daşqın hadisələrin təkrarlanmasında artım ehtimalı var. Növbəti proseslər nəticəsində iyul ayının ümumilikdə 1-ci 10 günlük ərzində də Qafqaz arasında hava şəraitinin tez-tez dəyişilməsi riski var. Bu barədə yenilənmiş məlumatlar kanalda yayımlanacaq. Qazax, Ağstafa, Tovuz, Şəmkir, Gəncə, Mingəçevir, Göl, Goranboy, eyni zamanda Kiçik Qafqaz rayonlarının Daşkəsən, Gədəbəy, Kəlbəcər, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilan ərazilərində və Füzuli, Cəbrayıl, eyni zamanda Naxçıvanın Sədrək, Ordubad, Şahbuz ərazilərində, yəni xüsusən Naxçıvanın Dağətəyi və Dağlıq rayonlarında iyul ayının 1-i, 2-si və 3-ündə hava şəraitinin tez-tez dəyişilməsi gözlənilir. Orta troposferdə atmosfer təzyiqinin ötən günlərlə müqayisədə xeyli aşağı inməsi fonunda orta troposferdə eksotropik siklon sistemlərinin aktivləşməsi, xüsusən də dağlıq ərazilər üçün xarakterik olan topa yağış buludlarının intensiv və güclü inkişafı fonunda leysan xarakterli yağışların yağması gözlənilir. Yağıntıların qısa müddət ərzində, yəni yağıntılar qısa müddətli olsa da, əraziyə 1-2 saat ərzində intensiv və güclü leysan xarakterli yağışların yağması, dolu yağması, dolunun diametrinin iri dənəli yağması, ildırım şimşək prosesləri, eyni zamanda küləklərin də güclənməsi gözlənilir. İyul ayının 1-i, 2-si və 3-ündə ərazidən axan çaylarda sululuğun artması və sel daşqın hadisələrində artım ehtimalı var. Ümumilikdə isə 2025-ci ilin iyul ayının 1-ci 10 günlük ərzində ərazidə hava şəraitinin tez-tez dəyişilməsi gözlənilir. İsti atmosfer cəbhələri ilə nisbətən sərin və bir qədər də nisbətən sərin və soyuq hava kütlələrinin, soyuq atmosfer cəbhələrinin isti atmosfer cəbhələri ilə ərazidə tez-tez toqquşması riski var ki, nəticədə iyul ayının 1-ci 10 günlük ərzində hava şəraitinin tez-tez dəyişilməsi üçün münbit sinoptik şəraitin yaranması gözlənilir. Bu barədə yenilənmiş məlumatları kanalda yayımlanacaq. Mərkəzi Aran rayonlarında hava şəraiti əsasən mülayim və bir qədər də isti keçsə də, iyul ayının 1-i, 2-si və 3-ündə Azərbaycanın şimal-qərb və bir qədər də qərb rayonlarında formalaşması gözlənilən topa yağış buludlarının Kürdəmir, Yevlax, Ağcabədi, Zərdab, eyni zamanda Beyləqan, Sabirabad, Saatlı, Salyan, Neftçala, Biləsuvar ərazilərinə daxil olması riski var. Nəticədə iyul ayının 1-i, 2-si və 3-ündə havada buludluğun artması, qısa müddətli yağış yağması, yağıntıların topa yağış buludlarının intensiv inkişafı fonunda qısa müddət ərzində intensiv və güclü olması, dolu yağması ehtimalı var. Ümumilikdə isə iyul ayının 1-ci 10 günlük ərzində mərkəzi Aran rayonları arasında havanın temperaturunun tez-tez kəskin tərəddüdləri gözlənilir. Yəni havanın temperaturunun iyul ayının 1-ci 10 günlük ərzində tez-tez kəskin yüksəlməsi və tez-tez azalması fonunda intensiv xarakterli topa yağış buludlarının ərazidən keçməsi nəticəsində leysan xarakterli yağışların lokal xarakterli fəsadların yaranmasına səbəb olması riski var. Bu barədə yenilənmiş məlumatlar kanalda yayımlanacaq. Cəllabad, Masallı, Lənkəran, Astara, Yardımlı və Lerik ərazilərində iyul ayının 1-i, 2-si və 3-ündə hava şəraitində dəyişiklik riski var. Xüsusilə də iyul ayının 1-i, 2-si və 3-ündə Cəllabad, Yardımlı, Lerik və Astaranın dağ kəndlərində hava şəraitinin tez-tez dəyişilməsi, şimşək çaxması, qısa müddətli leysan xarakterli yağışların yağması gözlənilir.
xüsusən də yardımlı enerji vasitələrinin dağ çaylarında sululuğun artması ehtimalı var. İyul ayının birinci 10 günü ərzində atmosfer cəbhələrinin tez-tez ərazidən keçməsi nəticəsində hava şəraitinin tez-tez dəyişilməsi gözlənilir. Bu barədə yenilənmiş məlumatlar kanalda yayımlanacaq. Bakı-Abşeron-Sumqayıt arasında iyul ayının 1-i, 2-si və 3-də şimal-qərb, şimal küləklərinin tez-tez güclənməsi riski var. Prosesə səbəb isə Qərbi Rusiyadan, Şərqi Avropanın şərqindən, Şimali Qafqazdan, Qafqazın cənubuna doğru hərəkət edilməsi gözlənilən atmosfer cəbhəsinin Xəzər dənizindən də keçməsi riski var. Nəticədə şimal-qərb küləklərinin iyul ayının 1-i, 2-si və 3-də Bakı-Abşeron-Sumqayıt arasında tez-tez güclənməsi gözlənilir. Bu proses nəticəsində havanın temperaturunun ötən günlərlə müqayisədə iyul ayının 1-i, 2-si və 3-də 7-10 dərəcə aşağı enəcək. Bu barədə yenilənmiş məlumatlar kanalda yayımlanacaq. İqlim dəyişikliyi nəticəsində artıq forma aşan orta troposferdəki siklon sistemlərinin, xüsusən də ekstratropik siklon sistemlərinin güclənməsi müşahidə edilir və havanın temperaturunun ümumilikdə havanın temperaturunun dünyada yüksəlməsinə bağlı olaraq troposferdəki rütubətlilik, nəmlilik, yəni nəmin tutumu daha da artır. Bu proseslər nəticəsində troposferdəki termometrın yüksəlməsi və nəmin artması ilə əlaqədar olaraq leysan xarakterli yağışların intensivliyi, gücü daha da artır. Topa yağış buludlarının ani inkişafı, qısa müddət ərzində intensiv inkişafı artır və nəticədə təhlükəli atmosfer hadisələri və dağıcı hidroloji hadisələrdə artma ehtimalı var. Yəni, güclü ildırım dolu prosesləri, leysan xarakterli yağışların qısa müddət ərzində şiddətlənməsi, eyni zamanda leysan xarakterli yağışların fırtına şəklində güclü kütlələrlə müşahidə edilməsi riskinin əvvəlki illərlə müqayisədə 2025-ci ilin iyul, avqust və payız aylarında xeyli artması riski var. 2026-cı ildə isə bu proseslərin daha da kəskinləşməsi fonunda Qafqazın Cənubi Azərbaycan ərazisində daha dağıcı hava vasitələrinin artması gözlənilir. Bu barədə mütəmadi olaraq kanalda yenilənmiş məlumatlar yayımlanacaq. Zərərlərini azaltmaq üçün hava ilə əlaqəli olan bir sıra sahələrdə geniş miqyaslı dəyişikliklər lazımdır. Bir sıra sahələrdə iqlim dəyişikliklərinə uyğunlaşma proseslərinin daha da tezləşdirilməli lazımdır. Bugünlük bu qədər. Növbəti günlərdə atmosfer proseslərində baş verən ən son dəyişikliklər haqqında kanalda yenilənmiş məlumatlar yayımlanacaq.